Kürdəmirdə iki qardaşa mübahisəsi qanla bitib. Hadisə rayonun Ərəb Qubalı kəndində qeydə alınıb. Belə ki, aralarında yaranan mübahisə zəminində 30 yaşlı Fəhmin Hacıyev qardaşı 31 yaşlı Emil Hacıyevin boyun nahiyəsindən bıçaq xəsarəti yetirib. Ağır bədən xəsarəti alan yaralı Kürdəmir rayon mərkəzi xəstəxanasına aparılıb. Bəs bilmədiniz nə üçün olub, nə səbəb? İçkili olub, bilmirəm. Əlavə içki istəyib, qardaşı verməyib ki, olmaz. Nəsə elə bir şey. Dəqiq bilmirəm. İkisi 10-cu ay 2024-cü il tarixində saat 23:30 radələrində kişi cinsli şəxs 1991-ci il təvəllüdlü Kürdəmir rayon mərkəzi xəstəxanasına hospitalizasiya olunmuşdu. Ona diaqnoz boynun kəsilmiş yarası diaqnozu təyin edilmişdi. Dərhal əməliyyata alınan xəstənin vəziyyəti hal-hazırda stabil olaraq qiymətləndirilir. Qeyd edək ki, Fəhmin Hacıyev polis əməkdaşları tərəfindən saxlanılıb. Faktla bağlı araşdırma aparılır.